Xurmalılar ət məhsullarında, kalbasa, sosislərdə, at və eşşək ətinin istifadəsi ilə bağlı mətbuatda yazılar dərc olunur. Eyni zamanda dönərxanalarda da qeyd olunan ətlərdən istifadə olunduğu iddia edilir. Maraqlıdır, sözü gedən iddialar nə dərəcə doğrudur? Azad İstehlakçılar Birliyinin sədri Eyüb Hüseynov Misiya TV-yə müsahibəsində bildirib ki, xüsusən regionlardan istehlakçılar atın, eşşəyin yoxa çıxması ilə bağlı zəng edirlər. Bu cür ətlərin, o cümlədən murdar olmuş heyvan ətlərinin Bakıya daşınmasına qarşı 26 ildir Azad İstehlakçılar Birliyi mübarizə aparır. Lakin lazımi hədəflərə çatmaq mümkün olmuyor. Bu sayədə ən uğurlu işi Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətlərə qarşı mübarizə idarəsi görür. Çünki onlar təkcə cərimə eləyib buraxmırlar, cinayətçi qaldırırlar, həbslərə həyata keçirilir. Müsahibimizin sözlərinə görə həmin problem ölkədə neçə ildir ki, davam edir. Lakin qanunla bu heyvanların istifadəsi qadağan edilməyib. Nəzər cəhətdən belə çıxır ki, it ətində satmaq olar. Bu şərtdən ki, üstə yazarsan ki, bu nə ətidir. Ona görə biz iş aparırıq ki, hökumət mütləq bir qərar qəbul etsin ki, hansı ətləri satmaq olmaz. Şübhəsiz ki, ənənəvi olmayan, yeyilməyən ətlərin son ünvanı biz istehlakçılar oluruq. Və bunlar əsasən dönərxanalarda reallaşır, hətta ən prestijli restoranlara da gedə bilər. Nazirlər Kabinetinin 94 saylı qərarına görə ölkənin əmtəə bazarında satılan bütün mallar, o cümlədən ətlər fasovka olmalıdır, yəni bükülməlidir. Onun etiketində ətin mənbəyi, haradan gətirilibdir, hansı təsərrüfatdan gətirilibdir, buraxılma tarixi, son yaralıq tarixi göstərilməlidir. Lakin biz görürük ki, heç Nazirlər Kabinetinin bu qərarı 1%-də əməl olunmur. Eyüb Hüseynov vurğulayıb ki, ümumiyyətlə, at eşşək əti müqəddəs kitabımızda yeyilməyən və tövsiyə olunmayan ətlər kimi qeyd olunub. Birinci deməli, ənənələrimizə, dədə-babalarımızın qidalanmasına uyğun deyil və bizim də orqanizmimiz, Azərbaycanın indiki nəslin orqanizmi o qidaları həzm etmək üçün uyğun deyil. Çünki nəsil bir nəsilimiz bundan istifadə etməyibdir. Əlbəttə, bu cür ətlər heyvan xəstəliklərinin insana keçməsinə şərait yarada bilər. Bəs istehlakçılar ət alarkən nələrə diqqət etməlidirlər? Adətən, at ətin, eşşək ətin sümüklü şəkildə satmırlar. Yəni, onu sümüklü şəkildə satırlar. Bəzən də mal ətinə qarışdırıb satırlar bu pis əməllə məşğul olan insanlar. İnsanlar onu bilməlidirlər ki, at əti, eşşək əti tünd qırmızı rəngdə olur. Onların dəri altı yağları demək olar ki, olmur. Əgər sümüklüdürsə, at və eşşək qabrıqaları mal ətindən, mal qabrıqalarından fərqli olaraq aval olur, yastı olmur. Bu cür ayırt etmə olar, əlbəttə pişirəndə də spesifik pis bir qoxu da verir. Bunlar da əlamətlərdən biridir. Bu cür hallarla rastlaşan zaman istehlakçıların Qida Təhlükəsizlik Agentliyinin 13 qaynar xəttinə məlumat vermələri tövsiyə olunur. Leyla Səməndər, Xaqani Hüseynov, Heydər Həsənli, Misiya TV.